Ermənilər dincdə yanmır, vəziyyəti yenidən gərginləşdirir. Kəlbəcərdə mövqelərimiz atəşə tutuldu. Bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Azərbaycanla Ermənistan arasında nəqliyyat əlaqəsini kim qoruyacaq? Rəsmi İrəvandan açıqlama. Hökumət meymun çiçəyinə qarşı hərəkətə keçdi. Dövlət qurumları bir araya toplaşdı. Biləsuvarda güclü zəlzələ baş verdi. Seismoloji xidmət mərkəzi məlumat yaydı. Kəlbəcərdə mövqelərimiz atəşə tutulub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Sentyabrın 5-i saat 9:55 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı zağalı yaşayış məntəqəsi istiqamətindəki mövqelərindən ordumuzun Kəlbəcər rayonunun zivil yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb deyə məlumatda qeyd olunur. İkinci Qarabağ müharibəsindən sonra Ermənistanda revanşist qüvvələr daha da gücləndi. Bu qüvvələr sülh müqaviləsinin imzalanmasına və Ermənistanın Azərbaycanla münasibətlərinin normallaşdırılmasına qarşı çıxaraq ölkədə müharibə ab-havasını qorumağa çalışırlar. Gərginliyin artması fonunda isə Qərbi Azərbaycanın mühacirət hökumətinin yaradılması məsələsi aktuallaşır. Ümumiyyətlə, bu baş verərsə, hansı təsirlər yarada bilər? Süjetdən biləcəyik. İkinci Qarabağ müharibəsindən bugünə kimi Azərbaycan regionda tarix ədaləti bərpa edə gəlir. Lakin bölgədə maraqları toquşan qüvvələr Ermənistan vasitəsilə Cənubi Qafqazın ehtiyacı olan sülh yolunun açılmasına mani olur. Belə ki, xüsusilə Nikol Paşinyan hakimiyyətinə müxalif olan revanşist qüvvələr qisas, intiqam, dənizdən dənizə Ermənistan və bu kimi şüarlarla insanların beyninə nifaq toxumu səpir, bir gün yenidən Qarabağa geri qayıdacaqlarına dair xam xəyallar qurmağa vadar edirlər. Ekspertlərin sözlərinə görə Azərbaycanın haqlı mübarizəsi hələ də davam etməkdədir. Çünki Ermənistan bu dövrlərdə dövlət siyasətində etnik təmizləmə siyasəti aparıb. Son 100 ildə 3 milyondan artıq azərbaycanlı Ermənistan tərəfindən ərazisindən didərgin salınıb. Qeyd olunan vəziyyətlər nəzərə alınaraq, Qərbi Azərbaycan hökumətinin mühacirətdə yaradılması ətrafında müzakirələr güclənir. Bu addım Ermənistanın ərazi iddialarına qarşı cavab olaraq, beynəlxalq hüququn prinsiplərinə uyğun şəkildə atıla bilər. Beynəlxalq hüquqda mühacirətdə hökumətlərin yaradılması nümunələri mövcuddur və bu, təcavüzkar və ya işğalçı dövlətin qeyri-qanuni hərəkətlərinə qarşı bir vasitə kimi istifadə olunur. Buna misal olaraq, Fransa mühacirət hökuməti, Polşa mühacirət hökuməti, Baltikyanı ölkələrin sürgündə olan hökumətləri Tibet mühacirət hökumətini nümunə göstərmək olar. Qərbi Azərbaycan icmasının Ermənistanın suverenliyini və ərazi bütövlüyünü təhdid etmədiyi halda özünü mühacirətdə olan hökumət kimi qəlbimə verən qondarma rejiminin tör töküntülərinin Ermənistanın sabiq Xarici İşlər Nazirliyinin rəhbərliyi etdiyi repatriasiya komissiyasının Ermənistanda belə rahat fəaliyyət göstərməsi qəbul edilməzdir. Bəyan edirik ki, Ermənistan bu təhlükəli siyasətindən əl çəkməsə, onda biz Azərbaycan Respublikasında mühacirətdə olan Qərbi Azərbaycan hökumətinin təsis edilməsi istiqamətində işləyə başlayacaq və bu xüsusda ilk olaraq yeni seçilmiş parlamentdə Qərbi Azərbaycana qayıdış komissiyasının yaradılması məqsədilə Milli Məclisə müraciət olmalıyacaq. Mühacirət hökumətləri anlayışı ümumiyyətlə müasir dünya tarixində mühüm yer tutan siyasi hadisələrin və geosiyasi proseslərin inkişafında əsas rol oynayır və bu anlayış fərqli zamanlarda, fərqli məkanlarda ciddi siyasi, iqtisadi təzyiqin, kütləvi repressiyaların, inqilabi dəyişikliklərin nəticəsində yaranan bir prosesdir. Qürbətdə sürgün həyatı yaşayan hökumətlər, silahlı münaqişələr, siyasi böhranlar və ərazi mübahisələri kontekstində beynəlxalq siyasətdə mühüm rol oynayır. Və məhz bu hökumətlər işğal altında olan və hökumətləri devrilmiş ölkələrin vətəndaşlarının maraqlarını vətəndən kənarda təmsil edirlər. Vətəndaşı olduğun bir ölkə sənə vətəndaşlıq hüququnu tanımırsa, o zaman bu demək deyil ki, Qərbi Azərbaycanlılar öz torpaqlarından vaz keçəcəklər, öz tarixi torpaqlarından imtina edəcəklər. Yox,
Bu ya Qərbi Azərbaycanlıların söylədiyi kimi, icmanın tələb etdiyi kimi Ermənistan vətəndaşı olaraq, Ermənistanın tam hüquqlu vətəndaşı olaraq Ermənistana qayıdış olacaqdır. Ya da əks təqdirdə yenidən təşkilatlanma, yenidən institutlaşma mərhələsinə qədəm qoyacaqdır Qərbi Azərbaycan icması. Bu da mühacirət hökumətinin yaradılması ola bilər. Bugün Azərbaycan öz ərazi bütövlüyünü və suveren hüquqlarını tam şəkildə bərpa edib. Bu, bir millət olaraq qarşımıza qoyulan ilk böyük hədəfimiz idi. Amma bizi qarşıda daha böyük hədəflər, məqsədlər gözləyir. Kim bilir, bəlkə də qarşımızda dayanan növbəti hədəflərimizdən biri də eləməz mühacirət hökumətinin yaradılmasıdır. Rəsmi İrəvandan Ermənistanla Azərbaycan arasında nəqliyyat əlaqəsinin yaradılması barədə açıqlama verilib. Ölkənin Xarici İşlər Nazirinin müavini yolların təhlükəsizliyi məsələsinə toxunub. Maraqlıdır, yol kim tərəfindən qorunacaq? Azərbaycanla Ermənistan arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinin təmin olunmasının özəl mühafizə şirkətinə verilməsi istisna edilmir. Bunu Ermənistan Xarici İşlər Nazirinin müavini Natsakan Safaryan bildirib. O, bu haqda parlamentdə jurnalistlərə baş nazir Nikol Paşinyanın avqustun 31-də məsələ ilə bağlı açıqlamasını şərh edərkən deyib. Nazir müavini bunun Ermənistanın suverenliyini pozmadığını bildirib. Qeyd edək ki, Nikol Paşinyan kommunikasiya xəttinin mühafizəsini özəl təhlükəsizlik agentlərinə həvalə edilə biləcəyinin mümkünlüyünü açıqlayıb. Qarabağa böyük qayıdış davam edir. Mədəniyyət paytaxtımız Qədim Şuşaya növbəti köç kərvanı yola salınıb. Bu dəfə isə 30 ailənin yurd yuva həsrətinə son qoyulub. Əziz bir gündür, doğma bir gündür. Bu illərlə gözlədiyimiz bir vaxt, and olsun Allaha. Bu həsrət, həsrətlə qayıtmaq, özü vətənə qayıtmaq böyük bir nailiyyətdir. Allah sana prezidentimizə can sağlığı versin, şəhidlərimizə də Allah qəni rəhmət eləsin ki, bu günləri bizi torpağımıza qaytarırlar. ...32 il əvvəl öz dədə-baba torpağından didərgə düşən və bu illər ərzində ölkə arasındakı müxtəlif yataqxana, sanatoriya və digər tikillərdə məskunlaşan 30 ailə, 102 nəfər Şuşa sakini uzun illər sonra öz dədə-baba torpağına qayıdır. Bugün hamı kimi bizim ailədə çox həyəcanlıyıq bu. Gözəl el-obamıza qayıdışla bağlı. Allaha şükürlər olsun ki, bu ömür vəfa elədi ki, bu günləri biz yaşayırıq. İnşallah ki, sağ-salamat bu karvan gedər, Şuşa elinə çatar, hər kəs öz evinə qovuşar, mənzilinə qovuşar. Allah şükür, 32 ildən sonra öz torpağımıza qovuşduq. Danışmaq biraz çətindir. İndi oradan çıxanda 25 yaşımız var idi. İndi Allah şükür, 50-dən çox yaşımız var. Qovuşduq öz torpağımıza. Allah şəhidlərimizə rəhmət eləsin, o torpağı alanlara, qazilərimizə can sağlığı versin. Şuşama, vətənimə qayıdıram, çox sevincliyəm. Şükürlər olsun bu günə. Yəni bu günü çox bir səbirsizliklə gözləmişik, şükür. Bu sevinci bizi yaşadan şəhidlərimizə ruhu qarşısında baş əyirəm. Prezidentimizdən minnətdaram. Çox sevincliyik də bu günü çox səbirsizliklə gözləmişik. Çox şükür bu günlərə. Öz torpağımıza, gözəl Şuşamıza qayıtdığımıza görə sevinirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sağ olsun möhtərəm prezidentimiz ki, o gözəl torpaqları yiğid oğullarımızın qoçaqlığı sayəsində aldı, bizə qaytardı. Fransa hökumətinin qeyri-qanuni addımları bu dəfə Rusiyanın ciddi qınağına səbəb olub. Ölkənin Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova rəsmi Parisin mitingləri vəhşicəsinə yatırtdığını, insan hüquq və azadlıqlarını kobud şəkildə pozduğunu qeyd edib.
Rusiya-Fransa hüquq mühafizə orqanlarının və hərbçilərinin Yeni Kaledoniyada yerli əhaliyə qarşı tətbiq etdiyi metodların qəbul edilməzliyini dəfələrlə qeyd edib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Newsroom-un sualına belə cavab verib. O əlavə edib ki, beynəlxalq ictimaiyyət dekolonizasiya prosesinin başa çatmadığını görür. Я напомню, в мае этого года архипелаг был охвачен. Xatırlatmaq istərdim ki, bu ilin may ayında arxipelag Fransanın yeni qanunlarına qarşı çıxan millərlə sakinin etiraz aksiyaları ilə gündəmi zəbt etmişdi. Paris bir daha bəyan edilmiş insan hüquqları və söz azadlığı dəyərlərindən uzaqlaşdığını nümayiş etdirdi. Fransa hakimiyyəti mitinqləri vəhşicəsinə yatırtdı. Əlbəttə ki, bu itkisiz baş tutmadı. Fransa başqa ölkələrdəki seçkilərlə bağlı qiymətləndirmələrində obyektiv deyil. Görünür, Paris bu və ya digər ölkədə keçirilən seçkiləri hansı rahatlıq, təşviş və aşkar maniyaklıqla qiymətləndirir. Dünyanın bu və ya digər regionunda söz azadlığının vəziyyətinə necə qiymət verir? Bu da onların öz sözləri ilə desək, cavabdeh olduqları ərazidir. Görün, orada nə baş verir. Onlar etdiklərinə görə cavab verməyə hazır deyirlər. Mariya Zaxarova əlavə edib ki, Fransanın dənizaşırı ərazilərində sosial-iqtisadi gərginlik davam edir və Fransa hakimiyyəti problemlərin əsas səbəbini aradan qaldırmaq əvəzinə kütləvi siyasi repressiyalar həyata keçirmək qərarına gəlib. 80-dən çox fransalı deputat prezident Emmanuel Macronun vəzifəsindən uzaqlaşdırılmasını tələb edən qətnaməni imzalayıb. Bu barədə Fransa mətbuatı məlumat yayıb. Sənədi Yeni Xalq Cəbhəsi blokundan 81 deputatın imzaladığı iddia edilir ki, onlardan 72-si məğlub olmayan Fransa partiyasından olan deputatlardır. Qətnamənin imzalanmasına səbəb Macronun blokun nümayəndəsini ölkənin baş naziri postuna təyin etməkdən imtina etməsi olub. Davam edirik. Seçki ilə bağlı daxil olan müraciətlər araşdırılacaq. Lazım olarsa, məntəqələrin nəticələri ləğv olunacaq. Bunu Mərkəz Seçki Komissiyasının sədri qurumun keçirilən iclasında bildirib. Biz seçkiləri çox yaxşı normal keçirmişik. Müxtəlif yerlərdə müxtəlif pozuntuların olmağından da heç kəs qurtarana bilməz. Araşdıracağıq, hamısını, qiymətini verəcəyik, lazımdır, məntəqələr ləğv olunacaq, lazımdır, komissiyalar öz funksiya vəzifələrini yerinə yetirə bilməyibsə, buraxacağıq, müəyyən halda, demək ki, biz hamısının açıq-aşkar burada örtülü bir şey yox. Ona görə belə məsələlərdən qəti çəkinmək lazım deyil və bir də komissiyaların üzvləri, Mərkəz Seçki Komissiyasının üzvləri, hesab edirəm ki, Mərkəz Seçki Komissiyasının üzvləri, özləri, məsələn, əgər onlar hansısa pozuntu ilə bağlı məlumatlar varsa, bu arada bizim üçün əsas ola bilər ki, bir söylə baxaq. Çünki bizim bəzən qarışdırırlar bu, nə deyirsiniz, o, hüquq, inzibati hüquq, deməlim, əgər müraciət yoxdursa, iki dalaşan əgər müraciət eləyən yoxdursa, sənə ixtiyarın, İxtiyarı yoxdur şeyləməyə, müdaxilə eləməyə, elə deyilmi? Bəli, şikayət yoxdursa, sənə ixtiyarı yoxdur, dalaşıblar, sənə daxil şikayət eləmək. Seçki qəti elə deyil. Seçkidir, salayət bizə verilir ki, girsən, bilirsən, sənə kardır, pozuntu varsa, ihtiyac yoxdur, kimsə şikayət eləsin. Necə? Biz bilirik, kardırsa pozuntu var. Müzakirə olunmalı. Necə? O dəqiqə müzakirə olunmalı, o dəqiqə deyilmək. Yəni, bizim elə işimiz odur. Yəni, bizdən də bizim dairə seçkən, misəsi, məntəqə seçkən. İşimiz odur. Ona görə onu o şəkildə etməliyik və hesab edirəm ki, bizim də çəkinməli heç bir məsələ yoxdur. Kim çoxur kütləyə o şəkildə bilitiyin atıbsa, o məntəqədə əlbəttə nə çiz yoxdur. Necə yəni ləğl olmalı? Yəni, bilim, bu xarakterdən olan pozuntular, əlumdur ki, onu biz biliriksə, ehtiyac yoxdur ki, onu bizə kimsə şikayət yazsın, şikayət göndərsin. Komissiya özü qaldırır, o məsələni qaldırır ki, bəli, mən məlumatım var, özü yoxlanmış məlumatdır, elədir, gedirik, yenə yoxluyuruq, səhər ki, sayırıq, baxırıq və raciəti ortaya çıxardır. Ona görə, mən bunu ona görə ətraflı deyirəm ki, birdən kimsə də elə fikir yaranar ki, biz elə çarıq qəti yox.
əvvəlkindən də diqqətini yoxlayacaq. Və özü bizim nədənsə qorxmalı bir canımız yoxdur. Azərbaycanda meymun çiçəyi virusunun yayılmasına qarşı tədbirlər müzakirə olunub. Belə ki, Prezident Administrasiyasının tapşırığına əsasən Səhiyyə Nazirliyində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Dövlət Sərhəd Xidməti, Dövlət Gömrük Komitəsi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti və Bakı Beynəlxalq Dəniz Ticarət Limanının səlahiyyətli nümayəndələrinin iştirakı ilə görüş keçirilib. Səhiyyə Nazirliyindən verilən məlumata görə görüşdə bu ilin noyabrında COP29 beynəlxalq tədbirinin Azərbaycanda keçirilməsi ilə əlaqədar aidiyyatı qurumların birgə koordinasiyalı fəaliyyətinin təşkili üçün hazırlanan tədbirlər planı müzakirə olunub. Hazırda bir çox ölkələrdə meymun çiçəyi virusunun sürətlə yayılması hallarını nəzərə alaraq, ölkə ərazisində profilaktik tədbirlərin həyata keçirilməsinin zəruriliyi vurğulanıb. Yekunda rəy və təkliflər dinlənilərək görüləcək fəaliyyətlərə dair vahid yanaşma müəyyənləşdirilib. Vilasuvar rayonunda 4.5 maqnitudalı zəlzələ qeydə alınıb. Bu barədə Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosu məlumat yayıb. Yeraltı təkanlar saat 10.45-də Cəllabad stansiyasından 28 km şimal-qərbdə olub. Zəlzələ ocağı 54 km dərinlikdə yerləşib. Zəlzələ zamanı hər hansı dağıntı və ya insan xəsarət almayıb. Bu barədə isə Fövqəladə Hallar Nazirliyinin məlumatında qeyd olunur. Paytaxtın Binəqədi rayonundakı 9 mərtəbəli yaşayış binasında 1, Abşeron rayonunun Xırdalan şəhəri ərazisindəki 9 mərtəbəli yaşayış binasında isə 4 nəfər köməksiz vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, qurumun xüsusi riskli xilasedmə xidmətinin xilasediciləri dərhal çağırış üzrə cəlb olunublar. Həyata keçirilən xilasedmə tədbirləri nəticəsində liftlərdə qalan vətəndaşlar xilas edilib. İndiyə də kredit kartları əldə etmək sadə idi. Bundan sonra isə sözü gedən istiqamətdə qaydaların sərtləşdiriləcəyi gözlənilir. Bəs buna səbəb nədir? Ekspertlər mövzu ilə bağlı danışıb. İzləyək. Kredit kartınız var? Bəli. Özünüz bankdan almışsınız, yoxsa sizə çatdırma ediblər? Taksit kartını çatdırma ediblər, özüm bankdan yaxınlaşdırıb aldığım da olub. Birini almışam, birini vermişdilər. Kredit kartınız var? Var. Özünüz bankdan əldə etmişsiniz, yoxsa çatdırma ediblər? Çatdırma, onlayn. Çatdırma yolundan almışam mən kredit kartımı və bundan çox razı qaldım. Ancaq belə görünür ki, bundan sonra kredit kartı almaq üçün müştərilər bankları razı salmalı olacaq. Yəni, bank kartı almaq elə də asan olmayacaq. Belə ki, Mərkəzi Bankın apardığı sorğuya görə bankların kredit kartları üzrə şərtləri sərtləşdirəcəyi proqnozlaşdırılır. Hazırda isə ölkədə nağdsız ödənişlərin artırılması məqsədi ilə istər dövlət, istərsə də özəl sektor tərəfindən əhalini bank kartları almağa sövq edən geniş tədbirlər görülür. Təsadüfi deyil ki, 2024-cü ilin avqust ayının əvvəlinə olan rəsmi məlumata görə ölkədə ödəniş kartlarının sayı əhalinin sayını 2 dəfəyə yaxın üstələyərək 18 milyon 340 min ədədə çatıb. Bəs kredit kartı almağın çətinləşdirilməsinin səbəbi nədir? Sərtləşdirmə nələrə gətirib çıxara bilər? Bu halda böyük ehtimaldan həm gəlirə nisbətdə ayrılan kredit məbləğinin göstəricilərinin zəiflədilməsi, azaldılması istiqamətində yanaşma ortaya qoyula bilər. İkincisi, faktiki olaraq rəsmi gəliri olmayan yalnız davranış əsaslı qiymətləndirmələr nəticəsində evdar xanımlara və s. bu kimi hallarda təklif olunan kreditlərə məhdudiyyətlər tətbiq edilə bilər. Eyni zamanda nəticədə bu müəyyən mənada faizlərində artmasına və yaxud da ki, kartdan istifadə ilə əlaqədar tətbiq edilən güzəşlərin azaldılmasına, köçürmə şərtlərinin sərtləşməsinə
məbləğlərin burada azaldılmasına gətirib çıxarmaq yolu ilə kartlardan istifadəni təşviq edən amillərin məhdudlaşdırılmasına gedilə bilər. İqtisadçı hesab edir ki, kreditlərə tələbin artması banklar arasında rəqabəti zəiflədir. Bu da maliyyə qurumlarına onlar üçün sərfəli şərtlərlə kreditlərin verilməsinə şərait yaradır. Belə olan halda isə istehlak kreditləri və əhalinin alış-veriş imkanları azala bilər. Prezident İlham Əliyev İtaliyalı həmkarı Sergio Mattarella'nın dəvəti ilə Romada işgüzar səfərdədir. Dövlət başçısı burada İtaliyanın eyni SPI şirkətinin baş icraçı direktoru Claudio Descalzi ilə görüşüb. Belə dəyərli izləyicilərimiz, hələlik isə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və siz narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabil yayımında Aztelekom və Baxtelekomda 10-cu, Sisinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.